Salam dostlar, mən Bahadur. Demədi demə web layihəsi ilə qarşınızdayam. Bugün sizə ən məşhur ünsiyyət proqramı olan WhatsApp haqqında maraqlı məlumatlar verəcəm. WhatsAppda sizə göndərilən videoların, şəkillərin avtomatik saxlanılması bir müddət sonra telefon yaddaşının dolmasına səbəb olur. Bəzən də istəmədiyiniz videolar, şəkillər telefonun yaddaşında qalır. Hətta WhatsApp söhbətini silsəniz belə o məlumatlar telefondan silinmir. Bunu deaktiv etməyin yollarını öyrənək. Ayarlara daxil olun. Söhbətlər və aramalar bölməsinə tıklayın. Açılan pəncərədə alınan medianı yüklə özəlliyini deaktiv edin. Artıq heç bir video və ya şəkil yaddaşda qalmayacaq. Sadəcə söhbətdə görə biləcəksiniz. Nəzərinizə çatdırım ki, medianı avtomatik yüklə özəlliyini deaktiv etməklə siz video və ya şəkillərin yalnız Wi-Fi şəbəkəsi qoşulu olarkən yüklənməsini təmin edə bilərsiniz. Bu, sizin internet balansınıza qənaət etməyə yardımcı olacaq. WhatsApp işə yarayan bir ünsiyyət proqramı olsa da, bəzən də bu proqram bezdirici olur. Elə insanlar var ki, hər kəlməni ayrı-ayrı göndərir. Hər dəfə də sizə səsli bildiriş gəlir. Bunu deaktiv etməyin tək yolu isə həmin şəxsin hesabını səssizə almağınızdır. Hər hansı bir söhbətə daxil olun. Söhbət ayarlarına gedin. Səssiz düyməsinə klik edin. Burada görürsünüz ki, hesabı 8 saat, 1 həftə və ya 1 il səssizə almaq mümkündür. Bunu aktiv etdiyinizdə artıq sizə həmin şəxsdən və ya qrupdan səsli bildirişlər gəlməyəcək. Vaxtının çox hissəsini kompüter arxasında keçirənlər üçün WhatsApp-ın göydən düşmə bir özəlliyi mövcuddur. Belə ki, siz WhatsApp-ı kompüterdə də istifadə edə bilərsiniz. Amma bir şərt var. İnternet bağlantısı eyni şəbəkədə olmalıdır. Kompüterlə web.whatsapp.com adresinə daxil olun. İlk açılan səhifədə qarşınıza ştrix kod çıxacaq. Bundan sonra telefonunuzda WhatsApp-a daxil olun. Ayarlardan WhatsApp web bölməsinə tıklayın. Bu zaman telefonunuzun arxa kamerası ştrix koda tuşlanmalıdır. Bunu etdiyinizdə avtomatik olaraq siz kompüterdə WhatsApp-a daxil olacaqsınız. Amma bir daha nəzərinizə çatdırım ki, telefon və kompüter eyni şəbəkəyə bağlı olmalıdır. Bu özəllikdən istifadə edə bilmək üçün WhatsApp-ın son versiyasını yükləyin. Bugünlük bu qədər. Gələn həftə başqa məlumatlarla görüşünüzə gələcəm. Videonu bəyəndinizsə, demədi demə YouTube kanalına abunə olmağınızı rica edirəm. Salamat qalın.